Azərbaycana Rusiya ve İsveç'ten koronavirus infeksiyasının karşısının alınması için vaksinler getirileceği. Bununla bağlı Başnazir Əli Əsədov sərəncam imzalayıb. Bildirilib ki, İsveç'ten AstraZeneca adlı vaksin 400 mindən çox, Rusiyadan Sputnik V adlı vaksin 300 mindən çox getirileceği. Noyabrın 10-da Dağlı Qarabağda saxlanılan Livan vətəndaşı Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi ilə ölkəsinə qaytarılıb. Beynəlxalq Qırmızı Xaç Komitəsinin Bakı ofisinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri İlahə Hüseynova bu məlumatı təsdiq edib. Ermənistan mətbuatının məlumatına görə Livan vətəndaşı Maral Nacaryan 2020-ci ilin noyabrında hərbi əməliyyatlar zamanı saxlanılıb. Sabah Bakıda hava şəraitinin kəskin dəyişəcəyi ilə əlaqədar çovğun olacağı və bəzi yerlərdə qar yağacağı ehtimal edilir. Bu barədə Bakı Nəqliyyat Agentliyi hərəkət iştirakçılarına müraciət bildirib. Müraciətdə hava şəraitinin dəyişməsi ilə bağlı sürücülərə diqqətli olmaları tövsiyə edilir.